Narahatlıq ifadə etmək istəyən bəzi qərb dairələri bizim dağılmış məscidlərə baxsınlar. Ağdam məscidinə, Şuşa məscidinə, Zəngilan, Cəbrayıl və digər Füzuli məscidinə ya dağılıb o məscidlər, ya da ki, təhqir edilib, donuzlar saxlanılıb. Niyə bu narahatlıq doğurmurdu? 30 il niyə bu barədə heç kim məsələ qaldırmırdı bizdən başqa? Dəfələrlə mən bu məsələni qaldırmışdım. Beynəlxalq tribunalardan, beynəlxalq kürsülərdən, xarici həmkarlarımla təmaslar əsnasında nə üçün buna heç kim narahatlıq ifadə etmirdi? Nə üçün bu məsələ ilə bağlı heç kim beynəlxalq heyət göndərmək istəmirdi? Bu suallara cavab istəyir Azərbaycan xalqı. Amma qərb ölkələri bu suallar qarşısında susur. 30 il Qarabağ məsələsinə biganə yanaşandan sonra da vətən müharibəsində Ermənistan ordusunun Azərbaycana qarşı həyata keçirdiyi təxribatlara, işğalçı ölkənin döyüş bölgələrindən uzaqda yerləşən Gəncə, Bərdə və Tərtəri yerlə yeksan etməsinə, dinc əhalini, xüsusilə də körpələri qadağan olunan silahlarla qətlə yetirməsinə qarşı susqunluğunu pozmadı ki, pozmadı. Bununla da Qafqazın terror dövlətinə, Ermənistanın hərəkətlərinə göz yumduğunu sübut etdi. Qəribə hal ondan ibarətdir ki, Ermənistanda hər gün Nikol Paşinyanın istifasını tələb edən nümayişlər, mitinglər keçirilir və kütləvi siyasi represiyalar müşahidə olunur. Bunun fonunda Ermənistana qarşı loyal münasibəti görürük. Beynəlxalq təşkilatlar, insan hüquq müdafiəçiləri, qeyri-hökumət təşkilatları, Amnesty International, Human Rights Watch kimi təşkilatlar Ermənistana qarşı hər hansısa bəyanatla çıxış etmirlər. Bu da təəssüf doğurucu məqamdır. Və eyni zamanda Azərbaycanda bir xırda siyasi hadisə baş verəndə buna qərəzli münasibət göstərən beynəlxalq təşkilatlar Ermənistana qarşı susqunluq nümayiş etdirirlər. Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan üçtərəfli bəyanata əsasən, hərbi əməliyyatların dayandırılmasına baxmayaraq, işğalçı ölkə azad olunan ərazilərimizi minalamaqdan, Ağdam və Kəlbəcərdə evləri, meşələri, yaşıllıqları yandırmaqdan belə çəkinmədilər. Bu faktlar dünyanın aparıcı televiziyalarında tirajlansa da, qərb ölkələri yenə də Ermənistana gözün üstündə qaşın var demədi. Əvəzində özünü demokratiyanın carçısı hesab edən Fransa kimi ikili standartlar yürüdən ölkə qondarma respublikanı tanımaq üçün dərdən qabıqdan çıxdı. Buna rəğmən Azərbaycan tərəfi işğaldan azad olunan ərazilərə beynəlxalq monitoringi həyata keçirən şəxsləri və təşkilatları dəvət edəcək və Azərbaycana 30 il müddətdə vurulan maddi və mənəvi ziyanın təzminatı tələb olunacaq. İşğalçıya və təcavüzkara qarşı siyasi hüquqi müstəvidə güclü cavab verilməlidir və beynəlxalq təşkilatlar, qeyri-hökumət təşkilatları, kütləvi informasiya vasitələri, beynəlxalq münasibətlərdə aparıcı aktor roluna çevrilən transmilli təşkilatlar da Ermənistana qarşı siyasi təzyiq alətlərindən istifadə edə bilərlər ki, hazır ki, durum müşahidə olunmasın. 30 ildən bəri davam edən erməni aqressiyası və iddiaları, ədalətsiz müharibənin nəticələri qarşısında qərb ölkələri səslərini çıxarmasa da, Azərbaycan öz suverenliyini bərpa etməyi bacardı. Bunu həm hərbi, həm də diplomatik müstəvidə sübut etdi. Özü də bütün dünyaya.